Xətai rayonu Xocalı prospektində yerləşən Berlin pubda yanğın olub. Berlin pubun baca sistemində baş verən yanğın hadisə yerinə çağırılan yanğın söndürmə briqadası tərəfindən söndürülüb. Qeyd edək ki, bir müddət öncə Berlin pub dəhşətli qətl hadisəsi ilə gündəmə gəlmişdi. Belə ki, 2021-ci il avqustun 30-da sözü gedən pubun mühafizəçisi Orxan Şahbazov 1980-ci il təvəllüdlü Vüqar Mustafayevi döyərək öldürmüşdü. Həmin insidentdən sonra Berlin publa bağlı aparılan müzakirələrdə buranın daim qalmaqalı və davadalaşlı məkan olduğu qeyd olunur. Qeyd edək ki, bu barədə ilk məlumat Qafqaz İnfoda yayılıb.